Uşaqdan böyüyə hər kəsin böyük maraq və həyəcanla gözlədiyi birinci Avropa oyunlarına çox az qalıb. Geri sayımın əsas günə yaxınlaşdığı bu vaxtda biz də bu möhtəşəm tədbirlə bağlı yeni rubrikamıza start veririk. Dörd ildən bir keçirilməsi nəzərdə tutulan Avropa oyunları Asiya, Panamerika, Ümumi Afrika və Sakit Okean oyunlarından sonra keçiriləcək sonuncu qitə oyunlarıdır. Və 2015-ci ildən etibarən hər bir qitənin olimpiya ənənələrinə uyğun qitə oyunları keçiriləcək. Bu möhtəşəm oyunların Bakıda keçirilməsi haqqında qərar isə 8 dekabr 2012-ci ildə Avropa Olimpiya Komitəsinin 41-ci Baş Assambliyasında verildi. 49 Milli Olimpiya Komitəsinin iştirak etdiyi bu tədbirdə gizli səs vermə nəticəsində Avropa oyunlarını keçirmək hüququ 48 səsdən 38-ini qazanan Azərbaycanın paytaxtı Bakı şəhərinə həvalə olundu. Oyunlara məsul olan komitə isə Bakı Avropa Oyunları Əməliyyat Komitəsidir. 6 mindən çox idmançı arasında keçiriləcək bu çox şaxəli idman yarışında 16-sı olimpiya və 4-ü qeyri-olimpiya olmaqla 20 idman növü təmsil olunacaq. Və idmançılar ümumilikdə 253 medal uğrunda mübarizə aparacaq. Artıq şəhərimiz bu möhtəşəm idman hadisəsinə hazırdır. Biz isə müasir Azərbaycan gəncləri olaraq bu ilkin şahid olacağımız günü səbirsizliklə gözləyirik.